investisiya investisiya şirkəti istehsalını. Avropa Mərkəzi Bankının cümə axşamı çıxışı zamanı Avrozona iqtisadiyyatı ilə bağlı müsbət gözləntiləri Avro dollar məzənnəsinin 1.0615 səviyyəsindən kimi bağlaşmasına səbəb oldu. Səhər saatlarında isə qismən ucuzlaşan məzənnənin yenidən 1.0615 səviyyəsi üzərinə qalxacağı təqdirdə 1.0660 səviyyəsinə kimi də bağlaşmanı davam etdirə biləcəyi gözlənilir. Bununla yanaşı son bir həftədir böyük maraqla gözlənilən Amerikanın əmək bazarı ilə bağlı iqtisadi göstəricilər bugün Bakı vaxtıyla saat 17:30-da açıqlanacaqdır. Fed'in faiz qərarları üçün də böyük əhəmiyyətə malik olan Amerikanın əmək bazarı ilə bağlı iqtisadi göstəricilər maliyyə bazarlarında ticarət aktivliyinin artmasına güclü təsir göstərə bilər. Əlvan metallar bazarında isə qızılın qiyməti yenə də ucuzlaşmaqdadır. Artıq 1198 səviyyəsinə kimi ucuzlaşan qızılın dəyəri 1193 səviyyəsinə kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Investisiya şirkəti sizə ticarətinizdə uğurlar arzulayır.